hasbi baha meşrem. Nefeslerge şifalı şifalı safağa meşrem. Kamalet taptı koynunda mukam, el nermi cambazlığı, özeldin zat Uygur'a icazetsiz, icazetsiz. İcazetsiz rava meşre. Oh, no.
Bahardak yıkımlık söz nəğmeler, usulla ve nakşıla, sennet beğada sayırgan, sennetkar bulbullarımızdın zılva avazıdın bəhir ağınız kelse, Şıncan Uyğur Avtonom rayonudun alahidi qadem təşrib qığan, Mengülük Məşrəb namlıq səhnəşdürülgən çoğun konsertka təklif qılımız. 26-27-28 may günleri Cumhuriyet Sarayı'da, yani 30-31 may günleri Joldas Bekov namıdaki Studentlar Sarayı'da ötüdüğün bu konsert Cənubi payitəxtimiz Almutu şəhəri də tuncuq edin bu maxçı. Əziz tamaşıbın, bugündün başla dayarlıq görün, köğəllə armanda, köməgəllə mu armanda boladığan çoğun məşrəb bu maxçı. Biletla haqqıda məlumatla ekranda kürsütülgən adresla arqalıq ilişqə boludu. Milli Saz Nəğmə Dünyasına mərhəmət! Bağın yok minin